Dekabrın 5-də Ağdam rayonunun Sarıçalı kəndi ərazisində Minat təmizləmə agentliyinin əməkdaşı, 1992-ci il təvəllüdlü Əkbərov Vaqif Sabiroğlu xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə min partlayışı baş verib. Agentlikdən verilən məlumata görə, xəsarət alan şəxs hadisə yerindən təxliyə edilərək rayon xəstəxanasına çatdırılıb. Xəsarət alan şəxsin sağ ayağı dizdən aşağı nahiyədən amputasiya edilib. Vəziyyəti qənaətbəxşdir.